Salam hərcə. Gördüyünüz kimi arxamda bina var. Bu binada ev var, kirayə verilir və qulvarda olduğu üçün maraqlı gəldi. Mənzərəsi fonunda qəşəng olduğu üçün bunu sizlər çəkib paylaşmaq istəyirəm. İndi gedək evə baxaq. Gəl, qol. iki otaqlı evdir. Xoş gəlmisq bu nahiyədə. Hə, iki otaqlı evdir. İş mətbəxdən başdı. Ya, mətbəxi buradır. Düzdür, iki otaqlı ev, yəni elə də böyük ev deyil, amma yəni ki, qəşəng yerdir. Yerləşdiyi yer, remontu da sıxsız, təzə tikilmiş yer olduğu üçün pis deyil. Yəni yaxşıdır həqiqətən. Xaldınca belə normaldır. Paltaryan falan biraz köhnədir. Bu da qazdır. Amma yəni ki, istifadə oluna biləcək şeydir. Ə, çox də etlərindən tək çəkməyə dəcoxdur. Gördünüz də uzaqdan bəsən. Kom sistem falan hər şey var onsuz. Burda da balkonu yerləşir. İndi balkonuna bir dənə baxaq. Canur Han, sən də çək burdan balkondan mənzərəni çölü. Bax. Gördüyünüz kimi burdan, yəni Sumqayıtda qalanlar bilir har oldu bura. Göyərçindən düz aşağı düşəndə həmin yerdəki binadır. Girişdən də çəkmişəm. O tərəfdə gördüyünüz kimi bu livaardır. Dənizə demə olaq ki, çox yaxındır. Yəni düşün dənizdəsən, o dərəcə. Gəl, indi gedək o biso otaqlarına bir də baxaq. İndi bu tərəfdə zal yerləşir. Hmm, Zalda gəlsək bura da zaldır ə yani belədir. Gördüyünüz kimi düzdür. Burada ə, o qədər də ə, deyə bilmərəm ki, təzədir. Məsələn, ə, televizoru biraz dandik fasondur. <laughs> Səssiz. Yəni bu şəkildə divan falandır. Sonra yataq otağı gəlir. Yataq otağdakı gördüyünüz kimi buradır. Bura. Ə, bu otaqda da yenə dediyim kimi, yaxşı kimi pəncərə falan hamısı var. Stol, yataq yeri ha oradan sonra da ən axırıncı yerimiz, gözəl yerimiz. Ə, bura nə deyə? Lavoba. Gördüyünüz kimi bura kombi sistemidir. Heç nə et, həm hamamda olduğu kimi. Yəni bu şəkildə. Buranı da bayaq demədim yəqin ki, bura da koridor. Düzə diya biləsən bu evi sən hardan biləsən falan filan. Yəni ki, nə əlaqəsən belə bir şey seçsən, biraz bu ev işlərindən mən də maraqlanıram, məşğul oluram deyə, ona görə əslində çəkirəm bu evi. Yəni bunu buradan əslində ticarət deyiləm. Yəni bu ev yəqin ki, bu gün axşama falan birləcək. Sadəcə maraqlı gəldiyi üçün və artıq da gələcəyi də ola bilsin ki, daha qəşəng evlər olsa, bahalı evlər, qəşəng evlər, yerləşdik yerlə gözəl olan evlər olduqca, onları da çəkib paylaşmağa çalışacağam. Yəni düşünürəm ki, Ə, maraqlı videolar anlar. Ha, hə, demə indi uşaqlar, bir də bir kişiyə böyüşmək istəyirəm ki, biraz aksionlu hərəkətlərimizə ara verəy. Əslində ara vermirəm, necə? Fərqli şeylər eləyəcəm. Yəni də o fərqli şeylər deyəndə təkcə aksionlu şeylər getmir təbii ki də. Yəni məsəl bu rayona getməyimizdir, Saşa vulkana girməyəm falan. İndi Sumqayıtda eləyə biləcəyim şeylərə baxacam, fərqli şeylər, başqa şeylər etməyə çalışacam Sumqayıtda və onlarda yəqin ki sizlərlə çəkib bölüşəcəyik. Yəni demək istədim odur ki, indi görək, sunqaytdan nə maraqlı videolar çıxarda bilsək, sizin bizim hansısa bir video çəkməyimizi istədiyiniz bir fikriniz olsa, bunu bizə kommentlərdə bildirə bilərsiniz. Biz də video axtarığıqcı, fərqli nə şeylər çəkə bilərik və ya hətta fərqli müəyyən bir şeylər ki, məsəl ki, istəyirsə bizim çəkməyimizi, onları bizə yorumlarda bildirə bilərsiniz və onlardan da bir video çıxarda bilərik. Fikirlərinizi bölüşsəz çox sevinərik.